First of all, I would like to thank the invitation. İlk öncə dəvətə görə təşəkkürümü bildirirəm. Mən ilk dəfə deyil ki, Azərbaycandayam və ölkənizdə bir neçə dəfə olmuşam. Burada mənim çoxlu dostlarım var. Beynəlxalq Ağır Atletika Federasiyası Bakı 2017 İslam Həmrəyli oyunlarında iştirak edən ölkələrin idmançılarına uğurlar arzu edir. Onu da bildirim ki, Azərbaycan Ağır Atletika Federasiyası çox fəal federasiyadır. Bu yarışlardakı təşkilatçılıq çox yüksək səviyyədədir. Mən görülən işlərdən məmnunam. Yarış zalı və Ağır Atletika Akademiyası çox möhtəşəmdir. Azərbaycan və paytaxt Bakı da dəyişib və inkişaf edir.